Salam, hörmətli tamaşaçılar, efirdə xəbər vaxtıdır. Sizinlə mən Turac İbrahimovayım. Alget kəndində yol infrastrukturunun tikinti işləri başa çatıb. Merin müavini bildirib ki, əraziyə 2 qat asfalt beton örtüyü döşənib. Layihəyə uyğun olaraq yola bəndlər və drenaj qurğuları quraşdırılıb. Əhali həyata keçirilən layihənin əhəmiyyətindən danışaraq bildirdi ki, tikinti işləri başlamazdan əvvəl yolda nəqliyyatın hərəkətində xeyli problemlər yaranırdı. Bu yollar bərbət halda idi, uşaq dərsə gedəməyirdi, ayaqlarında potu ilə nənələri yola salırdı. Şükür Allaha, indi hər şeyimiz yaxşıdır, biz dövlətimizin çox razıyıq. Uşaqların məktəbə getməyi, gəlməyi, elə də kənd sakinlərinin valla, nə deyim, maşına yola, demək olar ki, 3 gündən bir remontda oydu. Gedib gələ bilməliyik. Allaha şükür, indi hər şey düzəlibdir. Böyük asfalt çəkildi, kanallar çəkildi, rahat gedib gələ bilirik. Bir 6 ay, bir bundan qabaq bizim bu sentral yolla dünyada gediş yox idi. Məktəbə çox əziyyətlə gedirdi. Bir nəinki Molaram küçəsinin birləşdiyi axırı 2 kilometr yolun hər tərəfi Omarı məhəlləsi, Ocaqverən məhəlləsidir. Yəni yeni gənə bu Koroğlan məhəlləsi, buranın araları da qumlandı. Olan bəzi tərəflər asfaltlandı. Sağ olsun dövlətimizi. İş gedir, dövlətin razıyıq, sağ olsunlar rəhbərliyi. Marneuli Bələdiyyəsinin Alget kəndində yol salma prosesi sona çatdı. 1300 metr məsafəyə asfalt çəkildi. Yolun kənarı ilə artıq suların yolda təmizlənməsi, axması üçün arx salındı. Layihə milyonlardan çox xərc tutdu. Yerli sakinlər üçün yolun salınması əhəmiyyətli işdir. Bu yol mərkəzi yol sayılır, digər yollar bu yoldan ayrılırlar. Məqsədimiz şəhərimizdə və kəndlərdə daxili yolları səliqəyə salmaqdır. Tetricqaro Bələdiyyəsinin Xayişi kəndində daxili yolların bərpası aktiv mərhələdədir. Tetricqaro Bələdiyyəsinin meri Georgi Tsiklauri gedən proseslə yerində tanış oldu. Sakinlərin sözlərinə görə yolun bərpasına qədər yağışlı havada gediş-gəliş demək olar ki, mümkün deyildi. Layihə yerli büdcədən maliyyələşdirilib. Tetricqaro Bələdiyyəsində daha dəqiq desək Xayişi kəndində 2 kilometr yarım məsafəyə asfalt qatı salınır. Bu ərazidə yollar çox qəza vəziyyətində idi. Yeni yol onların gündəlik yaşamını asanlaşdıracaq. Kənd yaranandan bu yana ən ağrılı problem olaraq yol məsələsi bizi narahat edirdi. Yerli sakinlər hərəkət etməkdə çətinlik çəkirdilər. İndi isə yolumuz tamamilə yenidən salınıb. Hökumətdə kadr dəyişikliyi var. Bugün Təhsil Naziri Aleksandr Çuladze şəxsi qərarı ilə 8 aylıq fəaliyyətdən sonra şəxsi bəyanatı əsasında tutduğu vəzifədən istefa verdi. Bugün hökumət başçısı yeni nazir parlament çoxluğunun üzvü Givi Mikadzeni ictimaiyyətə təqdim edib. Onun bilavasitə təhsil və elm sahəsindəki təcrübəsi haqqında 2 kəlmə demək istəyirəm. Dərin akademik təhsili var, hüquqşünasdır. Tbilisi Dövlət Universitetini, eləcə də Böyük Britaniyanın Essex Universitetini bitirib. Amsterdam Azad Universitetində doktorluq dissertasiyasını müdafiə edib. O, dövlət sektorunda çox böyük təcrübəyə, eləcə də böyük siyasi təcrübəyə malikdir. Bilavasitə təhsil və elm sahələrində böyük təcrübəyə malikdir. O, illər ərzində Daxili İşlər Nazirliyinin Akademiyasında müəllim, müxtəlif ali məktəblərdə müəllim, çoxsaylı kitab və elmi məqalələrin müəllifidir. Buna uyğun olaraq onun təhsil və elm sahəsində çox dərin təcrübəsi var. Həmçinin bildiyiniz kimi ötən müddət ərzində o Gürcüstan parlamentində Parlamentin Təhsil, Elm və Gənclər Komitəsinin sədri vəzifəsində çalışıb. Ona görə də onun Gürcüstanın Təhsil, Elm və Gənclər Naziri vəzifəsinə ideal namizəd olduğuna inanırıq. Cənab Giviyə bu vəzifədə uğurlar arzulayıram. Bolnisin Danziya kəndində Sababa 2025 adlı el bayramı keçirilib. Orada görkəmli Gürcü yazıcı Sulxan Saba Orbelyanın həyatına və yaradıcılığına toxunulub. Bu süjeti izləyək.
Borlis Bələdiyyəsinin meriyasının təşkilatçılığı ilə Danciya kəndində Sabaoba 2025 festivalı keçirilib. Sabaoba Borlis sakinlərinin əsas ziyarət və bayram tədbirlərindən biridir. Dəvət olunmuş qonaqlarla yerli sakinlər folklor və xoreografik ansamblların iştirakı ilə teatrlaşdırılmış tamaşaya, tematik və milli motivlərlə zəngin konsertə qatılma imkanı əldə ediblər. Sulxan Sabah Orbelyaninin anadan olmasından 367 il ötür. Məhz bu günlə əlaqədar onun doğma kəndi olan Danciyada Sabaoba el bayramı təşkil olundu. Sulxan Sabah Orbelyani dahi gürcü yazıcısıdır. Ölkəmizin ədəbi həyatında, dövlətçiliyində onun rolu böyükdür. Qeyd edim ki, ənənəvi olaraq Sabaoba bayramında əlaçı şagirdlərimizi mükafatlandırırıq. Sulxan Sabah Orbelyaninin yaradıcılığını heç vaxt unutmayaq. Ənənəvi olaraq tədbirdə Bornis Öznidarəsinin nümayəndələri, Bornisinin meri və arxiyepiskop Efrem iştirak ediblər. Festivalda həmçinin təsviri və tətbiqi sənət əsərlərinin sərgi satışı, Sulxan Sabah Orbelyaninin nağılları əsasında uşaq tamaşalarının nümayişi, qol güləşi və şahmat üzrə idman tədbirləri keçirilib. Festivalın yekun hissəsində Bornis Bələdiyyəsinin meri vəzifəsini icra edən Buba Qobecişvili, Bornis arxiyepiskopu Efrem ilə birlikdə 2024-25-ci tədris ilində fərqlənən şagirdlərə simvolik hədiyyələr təqdim edib. İyulun 1-də Tetricqaroda tarixi Marabda döyüşünün 400 illiyi münasibəti ilə Tetricqaro Mədəniyyət və İdman Mərkəzinin təşkilatçılığı ilə Marabda vadisində Marabdoba 2025 adlı el bayramı keçiriləcək. Tədbirdə peşəkar aktyorlar, müğənnilər və yerli folklor ansamblları iştirak edəcəklər. İyulun 1-də Marabda döyüşünün 400 illiyi münasibəti ilə Marabda vadisində Marabdoba 2025 adlı el bayramı keçiriləcək. Hər birinizi gözləyirik. Və sonda Marneulili gimnastların uğuru, belə ki, Tbilisidəki Olimpiya Gimnastika Arenasında idman gimnastikası üzrə açıq çempionat keçirilib. Orada Marneuli Bələdiyyə İdman Məktəbinin Bədii Gimnastika Dərnəyinin şagirdləri uğurla mübarizə aparıblar. Turnirdə 15 qız iştirak etdi. Bizim gimnastika qrupu 2017-ci ildən fəaliyyət göstərir. Peşəkar məşqçimiz indiyədək bir çox nəsil yetişdirib. Qızları uğur münasibəti ilə təbrik edirəm. Ölkə birinciliyi ildə 2 dəfə keçirilir. Biz həmişə qatılırıq. Fəxrlə demək istəyirəm ki, qrup məşqlərdə 1-ci yeri aldıq. Bir qızımız 3-cü yeri aldı. Qrup olaraq isə 1-ci yerə layiq görüldük. Uğur qazanmaq üçün çox çalışaraq 1-ci yeri aldıq. Çox həyəcanlı idim. Mənim çıxışımı bəyəndilər və mükafat aldım. Bu əlimdə olan son məlumat idi. Hörmətli tamaşaçılar, yenidən görüşmək ümidi ilə özünüzə yaxşı baxın.